Səsi titrədi, hislərinə hakim ola bilmədi. Kövrəldim ey vallah. Dədim sən kövrə insan. Görəsən onu hansı səbəb bu qədər kövrətdi. Elə şeylər var ki, onlar haqqında danışanda pis olur. O atasını yadına salıb qəhərləndi. 96-cı ildə atamı çıxəndə belə bir vəziyyətlər yaranmışdı ki, bizi cümləşnəyə götürməmişdi. Onca mənim üçün, üçün sənəd qoydu, yetti onlanıb köylərə qaldırdı. Ayrılıq bu qədər Heyin bir qədiyyətlə bu qədər məşhur olacağını ağlının ucundan belə keçirməyibmiş. Dirəm ki, bir taxta parçası məni haralara gətirdi, çıxartdı. Mən nə bilərdim ki, mən bir neçə ildən sonra halsa böyük bir kanalda kameranın qarşısında müsahibə verəcəm. Mən kim idim axı? Hüseyn adı Hüseyn. Küçədə atlanıb düşən bir uşaq, kasıbçılıqla böyüyən bir uşaq. Amma e Atamın qoyduğu mənim sənəd gətirdiyi aralara çaxtdı. Klarnet ifaçısı nələrdən keçib, nələrdən? Amma ki elə bir şeylər, həyatda elə şeylər var ki, onlar mənə toxunur və mən, mənim ürəyim partdır. Mən çox əziyyət çəkirəm. Çox depressiyaya düşürəm qapanıram özümə. Şəyin övladlarına qayğısındaq əksir gəmir. Ən azından bilirəm ki, mən bu həyatdan getsəm mənim övladlarım əziyyət çəkməyəcək. Çünki onlar üçün yetərincə e, onlar yaşamaq üçün, böyümək üçün müəyyən şeylər e, qazanıb ola bilər çəlmişəm. Bu mənə böyük bir rahatlıq verir. Həqiqətən də. Görürəm. odlarıma vaxt ayırmağı e, çalışdığım qədər vaxt ayırıram çünki onları çox sevirəm. E, bundan sonrakı həyatımı da evladlarıma görə yaşayacam. Çünki e, düşünürəm ki onların arxasında durmaq lazımdır, sağlam evlad böyütmək lazımdır. Məclisim, məclisim. şurun şəxsi həyatına ara verib keçirici yaradıcı işlərinə. Gələcəkdə e, daha yeni-yeni bir şeylər düşünürəm. Düşünürəm və planlaşdırıram. İnşallah Allahın köməyi ilə məola edəcəm. Konsert vermək fikrim də var. E, təbii ki, kanansim bitsin, çatdırsaq inşallah bu il konsert vermək fikrim var. E, Muğam mərkəzində inşallah. budə şey Məmmədovun çox danışılacaq açıqlamaları